Bu yayılan xəbərlər ki var, müğənnilərə qadağa qoyulub efirlərə. Hətta mənə bir çox insanlar yazıblar, yığıblar ki, Akşin sənin də adın orada kesir. Bunu inşallah mən özüm araşdırıb, aydınlaşdırıb sizə də məlumat verəcəm. Amma qaldı ki, bəzi müğənnilər, bəzi insanlar başqa müğənnilərin efirə qadağa qoyulduğuna görə sevinirlər, eləyirlər, deyirlər yaxşı oldu. Yəni o yaxşı fikir, niyyət deyil. Çünki onlar da evlərində çörək aparırlar, ailəsinə, uşağına, balasına ruz qazanıb aparırlar. O şeyə sevinmək olmaz. Düzdür ki, bəzi verilişlərdə, bəzi müğənnilər, bəzi şou biznes əhli hədlərini aşırlar, lazımsız şeylər danışırlar. Amma mən günahı onlarda görmürəm. Sözün düzü, dərinə gedəndə günah onlarda deyil. Çünki siz efirin arxasında baş verən ssenarilərdən xəbəriniz yoxdur. Bir müğənni verilişə niyə çağırılır, ona hansı suallar niyə verilir? Bunlar ssenari olaraq hazırlanır. Hansı müğənniyə şəxsi sual versək, ailəsindən bağlımı, nə bilim hansı şəxsi həyatından bağlı, hardan qıcıqlandırmaq olar ki, o dilə gəlsin, danışsın, bir reytinq əldə olsun. Və yaxud da hansı müğənniyə, hansı müğənninin adını çəkib sual vermək olar ki, onları qarşı-qarşıya qoyaq, onlar da özlərindən çıxsınlar, başlasınlar danışmağa, partlasınlar və verilişlər də beləsinə reytinq qazansınlar, partlayış olsun. Bunu mən sizə deyirəm ki, məntiqli düşünəsiniz. Siz efirdə olanı görürsünüz, amma efir arxasında olanları görmürsünüz. Yazılan ssenarilər, mövzuları görmürsünüz. Qaldı ki, mənim özümlə bağlı efirə çıxıb çıxmamaq və yaxud qadağa qoyulmağı mən ümumiyyətcə son bir ildə özüm verilişlərin əksəriyyətinə imtina eləmişəm. Niyə? Elə məhz o səbəblərdən bir neçə aparıcı dostlarımızı çıxmaq şərti ilə Zaurlardır, falan, tarixin verilişidir, sonra bir neçə verilişlər var. Yəni ki, onlar bilirlər ki, mən artıq suallara cavab vermirəm, artıq mövzulara da getmirəm. Amma onlar var ki, bəziləri, bəzi müğənniləri sual verib qışqırdırlar üstümə, qaldırırlar üzərimə, söz atdırırlar ki, mən özümdən çıxım. Mən əksər vaxtlarda cavab vermirəm. Bəzi istisna hallar olur ki, orada artıq geri çəkilmək olmaz, onda cavab verirəm, vermək məcburiyyətində qalaram. Qaldı ki, mənim efirə qadağa qoyulmağımla bağlı o məsələni aydınlaşdırıb dostlarımıza, izləyicilərimizə xəbər verəcəm. Amma belə mənim üçün heç bir fərqi yoxdur. Millət dəyər versin, haqqı görən insanlar dəyər versinlər, doğru düzgün mədəniyyətlə, qabiliyyətlə özünü efirdə və ya ictimaiyyət içində, istər sənət olaraq da təqdim edə bilən insanlara heç bir problem yoxdur. Heç kim də qadağa qoya bilməz. Allaha əmanət olun. Başqalarının yəni efirə çıxmamağına görə, qadağa qoyulmağına görə çox da sevinməyin. O yaxşı fikirdir, yaxşı şeydir. Çünki onlar hamısı da Azərbaycanlıdır. Onların da balası, övladı, ailəsi Azərbaycan vətəndaşlarıdır. Onlar da ailələrini çörək aparırlar. Sadəcə verilişlər bəzi senzuralar qoymalılar ki, artıq suallar olmasın ki, müğənnilər də artıq şeylər danışmasın. Yəqin ki, fikrim aydındır hamınıza. Sağ olun. İnşallah yaxınlarda açıqlama verəcəm. Bilmirəm şayələr görək doğrudur yoxsa yalandır. Xeyirlisi. Allah əmanət olun.